Salam aleyküm. Bugün size Avrupa'ya niye gelmemelisiniz onun hakkında bilgiler vereceğim. İlk önce onu diyeyim ki, haricde yaşamak uzak qohumun evinde kalmağa benziyor. Belki de yemeğiniz olur, içmeğiniz olur, yemediğiniz arxavızda, yediğiniz qabağınızda olur. Ama o rahatçılığı tapa bilmirsiniz. Avrupa'ya niye gelmemelisiniz? Avrupa'nın pis yönleri nelerdi, yaxşı yönleri nelerdi? Bunların hamısının bilgisini size bir vereceğim. Avrupa o Avrupa değil hal-hazırda. Avrupa'ya hansı insanlar gelmelidir? Ya ben Azerbaycan'dan çıxım, ne olursa olsun Avrupa'ya gəlim düşüncəsindəsizsə qətiyyən gəlməyin. Hansı halda gələ bilərsiniz deyim sizə. Əgər burada sizi yerləşdirəcək, sizə iş verəcək, ev tapacaq, bu problemlərdən uzaqda tutacaq bir insan varsa, o insan vasitəsilə bura gələ bilərsiniz. Day, nəyə baxırsan, qadaqam? Arxada cüzcü var, daydım mənə baxdığını görürüm. Bizdə biraz plansız və proqramsız hərəkət eləmək var. Məsələn, deyirlər ki, gəl bura düzələr, gəl bura həll eləyərik, gəl bura tapılar. Bura gəlsəz, bilməlisiniz nə işdən məşğul olacaqsınız, saatına və ya aylıq, həftəlik nə qədər pul alacaqsınız, kiraya nə qədər pul gedəcək, kommunala nə qədər pul gedəcək. Avropadayam mən, Polşadayam və Polşada da bahatçılıq var. İnanın mənə 5000 manat deyək ki maaş alırsan burada, çox yaxşı yaşaya bilərsən. 5000 manatı hansı şəxslər alır? Bunu deyib. Developerlər, mühəndislər, IT işniklər, bu insanlar bu maaş ala bilər. İşinin əhli olmalısan bura gəlmək üçün. Yaxşı bir usta olmalısan, yaxşı bənna olmalısan, yaxşı bərbər olmalısan və ya make-up olmalısan, manikür, pedikür mü deyirlər, nə deyirlər. Bunları bilib bura gəlməlisən, bir sənədin olmalıdır. Türklər buna bir bilərzik deyir. Bilərziyin olmadığı halda bura gələndə qaqa nə iş olursa olsun eləyəcəm. Dönərçi, təmizlikçi, qab yuyan. Yox, Murad. Yaxşı maaş almırsan onda burada. Əvvəlki vaxtlar deyil. 2000-lər, 2005-lər deyil ki, bura flankəs qab yuyan kimi gəlib. İndi məsələn pizza restoranı var və ya dönərxanası var və ya kebabxanası var. İndi qısa və konkret hər şey çox çətindir. Mən bura ESC ilə gəlmişəm, yəni demək olar ki, havayı gəlmişəm. Avropa Birliyi tərəfindən maliyyələşdirən bir proqramla gəlmişəm. Bu proqram vasitəsilə də mən kommunalını vermirəm, ev kirası vermirəm. Məni qoy bir qırağı. Sən bura gəldiyin vaxt konkret sıfırdan həyatı doğulmuş bir şəkildə başlayırsan. Bu başlamaq elə bir başlamaqdır ki, üçüncü, dördüncü şəxs olaraq başlayırsan. Azərbaycanda bəlkə də ikinci, birinci şəxs olaraq başlayırsan. Amma burada üçüncü, dördüncü şəxs. Yəni bir polyakdan, bir italyandan, bir fransızdan sonra gəlirsən sən. Həyat çox çətindir. Çətindir burada, inanılmaz çətindir. Yox, işimin əhliyə, əlimin sənəti var. Desən, bura gəlmək... Dilini başa düşür, hə, mən, dilini. Thank you very much. Ayda, harada qalmışdı, beynimdən çıxdı. Hə, işinin əhlisənsə, bura gəlməyin yeri var. Məsələn, Bakıda 1000-1500 manatdan o tərəfə maaş ala bilmirsən. Amma əslində alacağın maaş sənin 2000, 3000, 4000, 5000 manatdır. Sən onda bura gələ bilərsən. İngilis dilin varsa, rahat bir şəkildə iş tapacaqsın. Sənətin var, sənə burada ehtiyac olacaq. Burada çox iş verən, yəni iş sahibi bilsiz neyinir? Deyir ki, sənin ölkəndəki ekonomik vəziyyətdən xəbərin var. Mən sənə iş verirəm, oturum kartı verirəm. Avropada və bu oturum kartı ilə sabahsı gün İtaliyaya, Fransaya, Norveçə, Danimarkaya hər yerə rahat gedə bilərsən. Hətta İngiltərə vizasına başvuru eləyib. Ya mənim Avropada oturum kartım var. Mən İngiltərəyə ziyarət eləməyə gəlmək istəyirəm desən, İngiltərə sənə viza da verəcək eyni şəkildə Amerikada. Bu rahatçılıqdır yəni. Sıfırdan Azərbaycandan biri İngiltərə vizasına başvuru eləsə, bəlkə də o vizanı almaya bilər. Və bunun fərqindədir iş verən. Deyirsən ölkəndə 300, 400, 500 manat maaş alırsan, mən sənə burada 2000 manat, 1800 manat maaş verirəm. Ağzın nədir işləməyəsən? Baxın, bunu sadəcə palyak eləmir. Mən bir şəhərə getdim, orada bir Azərbaycanlı dayda ilə tanış oldum. Dedi, sənə iş verəcəm. İşləyəcəksən dönərxanada 14, 15, 16 saat, 13 saat, minimum 12 saat işləyəcəksən. Aylıq sənə verəcəyim maaş 1000 dollardır. Ala 1000 dollar, nə olsun 1700 manat eləyir? Burada heç nədir? Yəni, buradan öyrənmiş olduğum şey odur ki, sən işinin əhlisənsə bura gələ bilərsən. Garanti olaraq işləyəcəyim bir şirkət, bir fabrika varsa bura gələ bilərsən. Mən nə qədər mesaj alıram burada ki, Polşadayıq, filan şəhərdəyik, iş tapa bilmirik, sizin o tərəflərdə iş varmı? Bir söz var, deyir, kebab qoxusuna gəldik, gördük ki, eşşək dağılırlar. Diplomun varsa, o diplomuva əsasən biliyim varsa, ingilis dilim varsa, dəfələrlə təşəkkür elədim, bura gəl. Bir də burada Azərbaycanlıların bəzisində bir xasiyyət var. Deyim, püləmək. Ay, çoxu pülüyürmüş. Gəldim bura gördüm. Məsələn, iPhone 14 Pro Max işlədir. Oturursan, söhbət edirsən, yalan ayaq tutur, amma qaçmır deyirlər, yerimir deyirlər. Unudulur yalan. Belə eləyir, mən Azərbaycanda olanda. Bu telefonu da mən nağd aldım buradan. Bir ay işlədim, getdim özümə iPhone 14 Pro Max aldım. Mən də görürəm, ağzımın suyu axırda. Deyirəm, mə bu nədir, Avropaya gedəcəm, çox qəşəy bir şəkildə həyat yaşayacam. Bir ay maaşımdan iPhone alacaq. Burada söz əsnasını qayıdır, belə eləyirəm.
telefon kredi de kurtarsaydın. Allah ne oldu bu telefonu nakde almamıştın sen? Niye aldadırsan bizi? Onu deyim ki, burada size irkçilik deyirler. Necə ki biz Azərbaycanda Ərəbi, Hindistanlını, Pakistanlını görür, buna qarır deyiriksə, eyni şəkildə də bunlar burada bu sözü deyir. Sən Avropalı deyilsənsə, burada xaricisən. Azərbaycanda xarici deyəndə, biz daha belə yüksək məqamda baxırıq ona. Xaricidir, Rusdur, İtalyandır, Fransızdır. Bunlar burada xariciyə belə baxırlar. Sən xaricisən, bizdən xaricidəsən. Aşağı baxırlar. Burada başqa nə rahatlıqlar var, onu da deyim sizə. Marketdə gedib istədiyinizi ala bilirsiniz. Alım gücü var. Burada mədəniyyət var, haqq, hüquq var. Məsələn, görürsünüz məhəllədəyəm, balaca bir şəhərdəyəm, Polşanın Şamaxısındayam, Hacqabılındayam, Şirvanındayam. Tərtəmizdir. Bu da vergidən dolayıdır. Məsələn, burada bir iş verən, iş sahibi, gedirsən yanına, mən Azərbaycanlını, Gürcünü, Rusu götürmürəm işə. Çünki onu götürdüyü vaxt dövlətə vergi ödəməlidir. Amma Ukraynalı da qaçqın statusu olduğuna görə Ukraynalıya vergi ödəmir. Bəs bundan bizə nə pələnç desən? Gedirsən bir iş başvurusuna, görsən ki, deyirlər sırada 30 dənə Ukraynalı var. Buna da sərf eləyir Ukraynalı götürmür. Mən də bilmirdim qardaşım buranın belə olduğunu. Ona görə belə şeylə danışıram. Böyük xəyallarım var idi bura üçün. Amma savadın yoxdursa, biliyin yoxdursa, bir işin əhli deyilsənsə, xahiş eləyirəm 4000, 5000, 3000 borc satıb şirkətlərə verib bura gəlmə. Ortada qalacaqsan. Şirkətlər sənə bu arada oturum kartı da düzəltmir. Sənə sadəcə 1 illik viza verir. 1 illik vizan qurtardı, sənə totoşva bir dənə təpik vururlar burdan ki, davay, ged ölkəmə. Yaxdan. Gilmoye. Cenki. Gülürsən, hiç bize 500 lot koyup bu arada, bağışlayayım bu harekete göre. Su düşmüştü aşağı, su damızdırmıştık da aşağı, böyle diyeyim. Suya vermiştik. Halam geldi, dedi ki 500 lot verin. Ben sonra sanki. Ben neyse diyeceğim yorumdan sonra. İnşallah Allah başınızdan uzu dökər. Oturarsınız öz elinizdə, obanızda. Orada işləyərsiniz. Bu arada qaqa, sen niye qayıtmırsan? İnşallah düşünürəm ki, qayıdım. Mənə də təşəkkür olaraq videonu bəyənsəz, fikirlərinizi yorumda yazsaz, çox yaşayırlar. İnstagramdan da başqa suallarınızı verə bilərsiniz, canlı yayınlarıma qatıla bilərsiniz. Öpürəm, görüşərik.